Azərbaycan cəmiyyətində belə bir ajiotaj əvvəlcə yaranmışdı ki, sanki və süni sürətdə daha çox yaradılmışdı ki, sanki Soçi görüşündən sonra Brüsseldə daha fərqli bir atmosfer olacaq və Azərbaycana qarşı daha böyük təzyiqlər ortaya çıxarılacaq. Amma bir şey hesaba almırdılar ki, Azərbaycan bir qalib dövlət kimi məqsəd yönlü bir siyasi və diplomatik strategiyasını çoxdan müəyyən edibdir və bu Brüssel görüşünə qədər əsas məsələlər bilavasitə Soçi görüşündə həll olmuşdu və ondan əvvəl də iki sənədin imzalanması və imzanın altına üç dövlətin təmsilçisinin, rəhbərinin öz məsuliyyətini dərk eləyərək onu təsdiqləməsi onu göstərirdi ki, artıq məsələlər əslində mahiyyətcə həll olunubdur, detalların həll olunmasına ehtiyac var. Və Soçi görüşündə də bu açıqlandı və Rusiya prezidenti də açıqladı ki, avtomobil və dəmir yolunun açılması razılaşdırılıb. Və indi bu Brüssel görüşünün önəmi oldu ki, bu görüşlərin mahiyyəti artıq burada tam şəkildə aydınlığa qovuşdu. Demə, dəmir yolunda tam razılıq əldə olunub, Paşinyan da bunu etiraf elədi. Avtomobil yolunun marşrutu ilə bağlı mübahisə var. Onu da Azərbaycan açacaqdır. Və burada ən böyük yeniliyi oydu ki, Azərbaycan Laçın dəhlizində hansı statusu ermənilər üçün tanıyacaqsa, Zəngəzur dəhlizində də onu tələb eləyəcək. Əvvəllər fikir var ki, biz Laçın dəhlizini vermişik, məsələ yekunlaşıb, biz uduzmuşuq. Zəngəzur da aşmasalar nə edəcək? Amma bu göstərdi ki, bizim Laçın dəhlizinin neçə kilometr olacaqsa, o əraziyə uyğun olaraq da Azərbaycan Zəngəzur dəhlizini alacaqdır. Dəmir yolunu etiraf elədilər, avtomobil yolunu da özləri etiraf etmişlər, sadəcə hansı marşruttan keçəcəyi biraz sual altındadır, mübahisəlidir. Amma o da həllini tapacaq, çünki artıq bu qərar razılaşdırılıb və yekun olaraq da bu müddəanın da prezidentin orada irəli sürməsi çox vacib bir açıqlama idi və vacib bir irəlləmə idi. Orada digər tərəfdən NATO-nun baş şatibi Stoltenberg'in bu məsələdə bir mənalı Azərbaycanın ərazi bütövlüyünü dəstəkləməsi, eyni zamanda sənədlərdə bu nəşr olunması onu göstərdi ki, Ermənistan naminə NATO-nun Azərbaycanla münasibəti pozmaq fikirləri yoxdur. Və digər tərəfdən də münaqişənin tənzimlənməsilə bağlı Azərbaycana hansısa bir statusla bağlı bir çağırış da səslənmədi. Səslənsə belə Azərbaycan bunun artıq bitdiyini və bu mövzuya qayıtmayacağını bəyan etdi. Bu qədər arxayın, bu qədər rahat, bu qədər məqsəd yönlü bir siyasətin yekunlaşması Azərbaycan cəmiyyəti üçün bütün narahatçılıqları hesab edirəm arxada qoydu və bir daha təsdiq elədi ki, 45 günlük savaşda nə qədər ölkə prezidentini, ali baş komandanı insanlar güvəndilər və yekun sənədlərdə bu güvənin əbəs olmadığı göründüsə, Brüssel görüşündə də artıq bir-bir sonra bədxalqlar da anladılar ki, Azərbaycan dövlətinin marağına zidd bircə addım belə geri çəkilmə yoxdur. Bu da əsas mahiyyə. Bu ilin sonuna qədər delimitasiya həll olunmalıdır, demarkasiyası onun ardınca gerçəkləşəcək. Bu Avropa məkanında da, Avropa Birliyi tərəfindən də, NATO tərəfindən də bəyan edildi ki, biz sərhədlərin müəyyən olunması istiqamətində tərəflərə tərəfsiz bir mövqe sərgiləyir. NATO bildirir ki, biz tərəfsizik. Ona görə də bu mövqeyini də dəstək verici mövqe olaraq diqqətə çatdırır. Ona görə burada hər hansı bir təzad ziddiyyət, narahatçılıq üçün əsas qalmadı və bunu da kimlər artıq spekulyasiya eləyirdilərsə, onların da bu mənasız demək, şübhəçiliyi də gündəmdən çıxdı.